Asif Bey zahmet olmasa özür dilerim. Ben de Asif Bey İzmir Üniversitesi'nin iş adamı. Azerbaycan Kardeşlik ve İşbirliği Derneği'nin sedri. Azerbaycan Kardeşlik ve İşbirliği Derneği'nin sedri Asif Bey. Asif Bey hem de idare heyetindeydiniz de siz. Suallarım var size. Buyurun. Asif Bey, kurultayın gidişatından razısınız mı? Kurultayın gidişatından razıyam ümumi olarak baktığımızda. Vacib olan budur ki, bəlkə kəmiyyət, yəni sayı önəmli deyil, əsas keyfiyyət önəmlidir. Yəni yetərli qədər bilinən, bu işə gönül vermiş, millətə gönül vermiş insanlar burada var, təcrübəli insanlar burada var. İnanıram ki, bir yenilənmə ilə təkrar daq canlanacaq və millətə hizmət eləyəcək. Yəni mən genel olarak gedişatdan məmnunam. Müzakirələrin gedişatından, səviyyəli oluşundan, gedən konuların, mövzuların və əhəmiyyətindən məmnunam. Nə gözləyirsiniz daqdan? Gələcəyi daqın necə olacaq sizə? Daqın gələcəyi bizlərdən asılıdır, millətdən asılıdır. Daqın həm adı var, daqın içindəki insanların ağırlığı var. Hizmət elədiyi fəaliyyətləri ortadadır. Onun üçün də düşünürəm ki, DAQ yenə əvvəlki var olan gücünə qayıdacaq və Azərbaycanın, millətimizin, dünyadakı insanlarımızın borç alısına tutmuş, Güney Azərbaycandan tutmuş hər yerdə olan insanlarımızın problemlərinə bir çarə olacaq. Seçilməsəz üzülməyəcəksiniz ki? Yox, elə bir şey üçün. Biz bura gəlməmişik ki, sonuçta biz Azərbaycana millətə hizmət üçün var. Elə bir üzgünümüz olmaz. Sağ olun. Sağ olun. Yerimizə oturaq, lütfən.